Dünyanın bir çox ölkələrində geniş tətbiq olunan tələbə kreditlərindən artıq Azərbaycan tələbələri də yararlana biləcəklər. Prezident İlham Əliyevin fərmanı ilə yaradılan Təhsil Tələbə Kredit Fondu dövlət və özəl sektorda təhsil alan hər bir tələbənin bu imkandan yararlana bilməsinə töhfə verəcək. İlkin başlanğıcda təxminən 40 mindən çox bakalavr və magistr tələbəsinin kredit alması nəzərdə tutulur. Fond öz hesabına təhsil alan tələbələrin ehtiyaclarını ödəyəcək, sosial həssas qruplara aid ailələrdə olan tələbələrin təhsil olmasına daha geniş imkanlar yaradacaq. Tələbələrə kreditlər ancaq ölkə daxilində olan təhsilə və iki meyyar nəzərə alınmaqla veriləcək. Birinci qrup sosial həssas ailələrdən olan insanlara verilən kreditlərdir. Bu kreditlər çox aşağı simvolik faiz dərəcəsi olan bir kreditlər olacaq. Yəqin ki, söhbət 2% civarında, yəni çox kiçik illik faizi olan kreditlərdən gedir və standart paket var. Standart paket isə sosial həssas təbəqəyə aid olmayan digər tələbələr, öz hesabına təhsil olan digər tələbələr nəzərdə tutulur. Onların da faiz dərəcəsi İmayetçilər Şurası tərəfindən müəyyən ediləcək Nazirlər Kabineti ilə razılaşdırmaqla ictimaiyyətə çatdırılacaq. Kredit verilən zaman tələbələrin giriş balları da nəzərə alınacaq. Yaxşı göstəriciləri olan tələbələrə kredit faizində və ya əsas məbləğində müəyyən güzəştlər ediləcək. Tələbə kreditləri birbaşa olaraq tələbənin oxuduğu universitetin hesabına köçürüləcək və kreditlər uzun müddətli veriləcək. Təxminən 20 il ətrafında olan müddətdən danışırıq. Yəni tələbə öz təhsilini bitirdikdən sonra 20 il ərzində həmin vəsaiti geri fonda hissə-hissə ödəyəcək. Yəni bu kifayət qədər böyük bir müddətdir. Bundan əlavə təbii ki, bundan əlavə olaraq həmin müddət ərzində bu və ya digər səbəbdən tələbə hərbi xidmətdə olduğu müddətdə və yaxud işləmədiyi müddətdə və ya hansısa bir səbəbdən həmin fonda maliyyə vəsaitini geri qaytarmaq iqtidarında olmadığı müddətdə bir möhlət hüququ da veriləcək. Yəni möhlət hüququ dedikdə çox kiçik müddətdən gedir. Yəni fasilələr götürə bilər bu və ya digər. Məsələn, təhsilini davam etdirirsə, bu halda təbii ki, tələbə həmin pulu vətəndaş belə deyək də möhlət ala bilər ki, geri qaytarmasın. Ölkəmizdə tələbə kreditlərinin verilməsi təhsil sahəsində inqilabi bir addım kimi qiymətləndirilir. Bu, ali təhsilə çatanlığı artırmaqla növbəti ildən daha çox tələbənin ali təhsil almasına imkan verəcək.